Girl likes you, but you don't know, you don't know why. A girl likes you, but you don't know, you don't know. Maybe you're beautiful. Mihriban. Ana, bax bu 12 kişi var. O birisi də 1926-cı ildə ölüb, amma nə vaxt anadan olmayıb, hələ də bilinmir. Yəni böyüyəndə, orta olanda ki, doğulub, amma ailəsi yox. Ona görə bilmirəm. Once a girl likes you, but you don't know, you don't know. A girl likes you. İmran surəsinin 169 nömrəli ayəsi. Allah yolunda qətl edənlərə deyir, ölü demə. Onlar diridirlər, Rəbbi tərəfindən onlara ruzu verilir. Yəni şəhidlər haqqında olan ayələrdən biridir. İkinci sətrində Uca Allah deyir, İbrahimin səltənətini deyir, əbədi etsin. Yəni birinci ona bir tərif var. Sonra onun zamanında və deyir, onun göstərişi deyir, Şeyx Barikoğlu Şeyx Mənsurun məzarı üzərində. Yəni deməli bu türbənin tikilməsinə sərəncamı elə o vermişdir. Yəni onun zamanında, onun vaxtına düşürüb. Belə bir türbədir. Gəlib bu növbəti gedir, tutan dədələri biraz baxaq burada. Bəli. Bax, ayaqları, bu ayağın biri qatdaq havada, belə. Biri yerdə. Bir quyruq burada, burada belə. Bu da baş hissəsi, ağzı belə. Buğa deyil də, yəni bu atın qulaqları. belə. Heyvan değil mi? Hə, bir də qılınc üstündə. Yəni o dövrün minəyi, yəni döyüşçülərə aid bir qəbirdir, yəni bir şey. Üstündə qılınc şəkili var orada. Qabağındakı nədir ki aşağıdakı o? Hə? Quş Qabaq. var bir də. Belə bir balaca bir Ha, quş. quş. Döyüşçü qəbulunda. Hə, çox güman elə nəsə. İçi də, daşın içi də boşdur. O tərəfdən baxdım belə. Sındırılıbdır vaxtı ilə nəsə bir işlər gedən vaxtı. Xəzinə axtaran oldu da burada. Xəzinə axtaranlar da ola bilər, bəli, o şeylər. Bunu burada o vaxtı Sovet dövründə daşlar taxtamayaq, biraz aşağı düşək. Hə. Erməni ustalar ki çalışıblar. O vaxt onlar hər yerdə barmaqlarını belə. Mən də həmişəki onların izi hər yerdə var da. Ermənilər hər yerdə çalışıblar ki, bizim tariximizi silsinlər. Ancaq buna nə qədər nail ola biliblər? Bax burada 9. Bu Rom rəqəmi ilə 5 ərəbcədə 7-dir, bir də üz aşağı var. 978. Burada isə bax Sultan bin Sultan Əbul Müzəffər Şah Təhmasib. Şah Təhmasibin zamanı göstərilibdir. 978. 978 Hicri miladiyə çevirdik. O deyəcək 1571 ya 72 belə bir zaman idi. 1500 onun hakimiyyətinin də sonudur. Az Az qalıb. qalmışdı. Hə, 76-ya qədərdir səhv eləmirəmsə. Hə, Hə, o da 75 il 4 il hakimiyyətində qalmış bir zamandır. Burada iki nəfərin adı var. Mahmud və İzzəddin. Mahmud və İzzəddinin səyi ilə Şəmsəddin ustanın memariliği ilə, yəni bu bina tikildi. Yəni belə bir şey var. Hə, bu qəbirdəki bu da imarət kimi, yəni bu ki Muhammed ismi buradadır adı. Şeyx Bəyazidoğlu Şeyx Muhammedə aid olduğunu bildirir əsas bu qəbir. Şeyx Bəyazidoğlu Şeyx Muhammedə aiddir. Əyyam xilafət. Xilafət zamanı Sultan oğlu Sultan Əbul Müzəffər Şah Təhmasib. Şah Təhmasibin zamanı. Yəni göstərilib burada bu türbə yəni O tarix onda səhvdir deyir şeyi. Hə, düz yox, bu 5 5 şey 15-ci əsr yox. Yəni bunlar elə bir ki bir sal bir daşdan yonulma bir daş şeydir. Bunlar isə o birislər ki yazılı olanlar. Deyir, yəni dedi, bunlar yaxından baxır deyə bu aradan. Necə gözəl yazıları qalıb. Onların hansı dövrü, hansı tarix? Bunlar da elə demək olar ki, türbələr qədər yaşlı bir Ancaq necə gözəl. Bu özü təbiidir, yoxsa zaman. Hə, bu təbiidir. Təbii. bərpa olunmayıb şəkildədir Yox, də. heç nə elə. Bir dənə onun üstünü mən o gün təmizləmişəm, o de bu Mamırları. yerlərdən mamırları təmizləmişəm, biraz şıxqırınızda. Aa, Belə bir vəziyyət. Yəni bu orijinal öz ilkin vəziyyətindədir. Bir nəfərdir. Bax on o daş 3 dənə daşdır görürsüz. İndi burada onların hamısı inventar nömrəsi verilmiş. Bunlar bir abidə sayılır. O yazısız bir dənə. 3 dənə də yazdı. Hələ biri də qalıb onu təmizləmək. Hə bu da var, hə. Hə, Orada da orada var. Əslində çoxdur. Çoxdur onlar. Ancaq rəsmi, yəni abidə olan sayılanlar 4 dənədir. 4 dənədir. 4 türbə, 4 sanduqa, 8 plus bütünlüklə necədir, onda necədir? Seçilibdir. Yəni elə tər ki, biri ondan, biri bundan seçilib, biri yazısız seçilibdir, biri nə deyir, o tərəfdəkilərdən biri. Hə, yəni kör təbii olaraq seçilib də, yoxsa nəsə xüsusi bir vaxtı seçilib. Onun heç bir nə yazılıb da burada. Məsələn, Allahu la ilahe illa huvel hayyul qayyum la ta'khuzuhu sinatun ve la nevm. Bu Ayətül Kürsüdür. Ayətül Kürsüdür. Bu belə fırlamasında gəlib burada bitirir. Yəni bu belə. Yəni Bəqərə surəsinin 255 nömrəli ayət kəlməsi. O vaxt uzun şeylər geyərdilər də nəsə. Hə. Yəni bu başında bir at rəsmi var, ondan sonra üstündə bir xəncər var. Xəncəli gördüm. Hə. Dövüşçü aydında. Ola bilər, ehtimal olunur. Qaç açıla bilər? Ehtimal olunur əlbəttə. O At. oxumaq üçün əlbəttə ki, mütəxəssislər lazımdır. Ha, xəncərdir bu. A girl likes you.